legionerləri var. Baxmayaraq ki, çempion olduqdan sonra bu komandanı bir çox əsas heyətin oyuncusu tərk etdi. Bu barədə reportaj ərzində mən sizə xəbər verəcəm. İndi isə görürük, komandalar meydana çıxır və hazırda azarkeşləri salamlayacaqlar. Və artıq futbolçular bir-birlərini salamlayarkən, yəqin ki, biz başlayaq heyətlərlə tamaşaçılarımızı tanış etməyə. Başlayaq əvvəlcə qonaqlardan, Rabotnичki kollektivindən Şəmsəddir, buyur, rəqib komandanın heyəti və tamaşaçıları tanış et. Belə Rabotnичki komandasının heyəti qapıda 25 Lucho Kmitovski, 3 Dmitri Lazarevski, 5 Aleksandr Kirtsevski, 15 Adekunlo Lukman, 4 Rok İton Dinga, 7 Minas Osmani, 18 Boyn Mikhailovik, 23 Yedimay Aksenyev, 8 Kırstev Yılkovski, 20 Muharrem, 99 Başın Yovski komandanın kaptanı ve komandanın baş məşqçisi ise Vodon Babunski'de. Meydan sahibi Inter futbolçuları əvvəlcə hakimləri sərin bir daha təkrar edim. Tamaşaçılar sizlərə baş hakim İsveçrəli Cyril Zimmerman'dır. Ona Antonio Luis Fernandez və Thomas Haberger kömək edəcəklər. Dördüncü hakim Alan Geridir. Hakimlər briqadası İsveçrəni təmsil edir. Görüşün hakim inspektoru Çexyalı İrji Ulrich, UEFA nümayəndəsi isə Belçikalı Jean-François Cruquet'dir. Və Inter heyəti, Azərbaycan çempionu Inter komandasının heyəti. Qapını 88 nömrəli oyuncu Svilen Simyonov qoruyur. 6 Əliyar İsmailov, 7 Mahmud Qurbanov, 9 Samir Abbasov, 10 Emin İmaməliyev, 13 Branislav Çervenka, 14 Petar Zlaytinov, 15 Vladimir Levin, 16 Marko Petrovic, 17 Elvin Məhmədov və 22 Valter Gudlemov. Inter komandasında baş məşqçisi Valentin Xadokin'də. Komandanın kapitanı ise 10 nömrəli oyuncu Emin İmameliyev'dir. Ve görüşten önce Makedonya'da olan jurnalistlərlə mən Səviyyəsində ilk nəsli beynəlxalq oyuncu. Bu vaxta qədər klub səviyyəsində beynəlxalq oyun səviyyəsində yəni hər hansı bir görüş idarə etməyibdi. Görüşün başı hakim ama 20 komandalar səviyyəsində müxtəlif yaş qrupları üçün müxtəlif oyunlar idarə edir və İsveçrə çempionatı. yetişmədi komandamız ilk dəqiqələrdən hesabı aça bilsin. Ancaq ümid edək ki, Mahmudun ötürməsindən sonra bu baş verəcək. Ötürmə baş verir. Zərbələr! Top qapının yanından keçir. Cəmi çox bir Yerinə yetiriləcək. Inter tərəfindən Aleksandr Kristevski top meydandan çıxardı. Zlatinovun ötürməsi düz qapı qarşıladı. Zəbəlir. Emin İmameliyev'in zərbəsi top müdafiəçidən geri dönür. Hücum elə. Və bu gün zərbələri çox təhlükəlidir. Və hələ ki Rabotnичki kollektivində hücum zərbələrinin sayı 0-a bərabərdir. Zlatinov bu dəfə onlar zərbələ. Guglemon idi. Topu azacıq başı ilə istiqamətini dəyişməyə çalışdı amma Rabotnичki klubunun futbolçuları cəlmə meydançasında 3 futbolçuları var ancaq bunların sayı artıq 4 oldu. Ötürmə edilir. Qapıcımız diqqətli olmalıdır və topu tutur. Bolqarıstan'da olan Svilen Simyonov. fiziki durumu normalsa təbii ki. Hər iki komanda bərabər heyətlə oyunu davam edir. Çünki Lukman artıq meydana qayıtdı və indi o Elvin Məmmədova qarşı mübarizə aparacaq. Elvin Məmmədov alıcı hərəkətlər ötürməsini etdi. Zlatinov zərbə vuracaq. Zərbəsini vurur və belə bir vəziyyətdə yıxılaraq zərbənin qarşısını kəsə bildi. 18 nömrəli futbolçu Boyn Mikhailovic. Yəni bu cür vəziyyətlərdə onun arxasında təbii ki bir müdafiəçi mütləq olur və Asif Məmmədov indi topu qəbul etdi. Rəqibin səhvindən sonra irəliləyir. Ötürməsini burada. Ancaq həmin məqamda bizim futbolçularımızdan heç bir kəs yox idi. hakim saatına baxır, yəqin ki imkan var irəliyə ötürmə etmək və hücumu davam etdirmək lazımdır. Yerində saymaq lazım deyil və budur. Və budur, Rabotnичki futbolçuları sevinirlər, fikir verir, hörmətli tamaşaçılar, onların texniki zonada məşqçiləri, oyuncular çox sevinirlər. Bir atək edim. Bəli, bu nəticə sevinirlər, bu nəticə doğrudan da belə bir çətin durumda olan bir komanda üçün bu nəticə doğrudan da onlar üçün bəlkə də qələbəyə bərabər olan bir nəticədir ki, onlar bu nəticəyə nail ola bilirlər, amma yenə deyirəm, bu hər halda səfər oyununa vurulacaq bir gol Interə çox kömək edə bilər, amma ən əsaslı golu vurmaq lazımdır. Belə hörmətli tamaşaçılar, bir qədər vaxtımız var, bir qədər sonra statistik məlumatlar sizlərə təqdim olacaq, o görüşün statistikası. Xatırlatmaq istəyirəm ki, bu oyuna Subaru Avtomobil Mərkəzinin sponsorluğu ilə tamaşa etdiniz və buna görə bir daha
Subaru Azərbaycan şirkətinin kollektiv təşəkkürümüzü bildiririk. Subaru avtomobillərini almaq istəyənlər, Subaru həvəskarları onların diqqətinə çatdırmaq istərdim ki, Subaru avtomobillərini ilkin ödənişsiz 5 il və illik 18%-dən başlayan kreditlə və illik 9%-dən başlayan lizinqlə də əldə edə bilərsiniz. Ətraflı məlumat www.subaru.az internet səhifəsində var və bu barədə istəsəz ətraflı məlumat ala bilərsiniz. Futbolçular artıq meydanı tərk edirlər. Bir qədər əvvəl Interin baş məşqçisi Valentin Xadokin görüntü gəldi. Çox üzüldü təbii ki. Ondan üzülmək üçün yəqin ki bir əsas var. Komanda ev oyunda qələbə qazanmağa çox yaxın oldu, amma bunu bacarmadı. Statistikasını izləyirik.